buradan ədədin sonundan yox, məsələn əvvəldən soruşur. Və əvvəldən soruşsa necə yazılır yoldaş? Deməli əvvəldən soruşa bilər. Onu yazmaq üçün deməli burada artıq əksinə bölmə məlumatını icra edəcəyik. Yəni ədədimizi tutalım ki, başlayırıq məsələn hər hansısa bir A, B, C tutalım 5 rəqəmi ilə. Tərsinə keçirəndə nə olurdu? 5, düzdürmü? A, B, C, nəsə nöqtə belə bu formada. 3 dəfə böyürsə, artıq bu sondan alınan yəni nəticəni 5, A, B, C dəyərlərini, məsələn, davamı yazında 3-ə böləndə nə alınmalıdır? Sonda olmuş versiyası. Yəni A, B, C, D və s. alınmalıdır. Artıq burada yenə də bildiyimiz bölmə qaydasını tətbiq edəcəyik. 5-i bölürük, 3-ə düşür bir dəfə, 3 birin 3. Çıxdıq qaldı necə? 2. Deməli, A-mız burada 1 isə, burada da 1 olmalıdır. 1-i düşürdük aşağı, oldu 21. 21-i bölürük 3-ə, 2 dəfə düşür 7 dəfə. 7 üçün neçə eləyir? 21. Çıxdıq nə qaldı? 0. B burada 7 isə, deməli burada da 7 olmalıdır. 7-ni düşürdük aşağı. 7-ni bölürük 3-ə, düşür 2 dəfə. 2 üçün 6, çıxanda nə qalır? 1. Deməli, C-miz burada 2 isə, burada da 2 olmalıdır. 2-ni düşürdük aşağı. İndi 12-ni bölürük 3-ə, olur 4 dəfə. 4 üçün 12, çıxanda qaldı 0, bir D-miz 4-dür və s. Bu mühüm aparıb, istəyində ədəd kablolara tapmaq olur. Məsələn, bizdən əvvəldən, sondan yox, əvvəldən soruşsaydı, böyle bunun çaşdığı yer var, bir ədədin tələbələri çaşdırırlar. Burada sondan yazmır, yazır soldan. Tələbə bir yana fikir verir, yəni son və yaxud da sol. Sol deyək nə deməkdir? Əvvəli soruşur yəni bizdən. İndi soldan, yəni əvvəldən ikinci rəqəm nə olacaq? İkinci rəqəm deyəndə nə olacaq bunlar? 1. Hə? 1 olmayacaq. Niyə? Bəli, buranın çaşdırdığı yeri budur. Tələbə o dəqiqə buradan başlayır yazmağa. Sondan deyəndə bunun əvvəli 5 götürür, 1 və buradan da neçəni götürür yoldaşlar? 2-ni götürür. 1 ilə 2-ni toplayır, cavabı 3 alır. Amma cavabı 3 deyil. Niyə? Çünki ədədimiz 5-dən başlamırdı. 5 ədədin sonunda idi. O ədədimiz əvvələ getiləndə, normal bizim ədədimiz A, B, C, D ilə başlayandır. Aydın oldu mu? Ona görə də 5-i götürməyəcəksiniz. Yəni ədədin ilk rəqəmi nədir? A-dır, B, C, D və s. Bizim ədədimiz budur. Və ya da buradan yox, elə buradan da baxa bilərsiniz. Buradan baxmamız daha məsələdir. Yəni buradan baxmayın. Bəzi tələbələr buradan baxır. İndi ədədin birinci rəqəmi nədir? 1-dir, ikinci rəqəmi 7-dir, üçüncü rəqəmi 2-dir, dördüncü rəqəmi 4-dür. İkinci və neçənci rəqəmi? Tam dördüncünü soruşursa 7 ilə 4-cü üzərinin cavabımız olacaq necə? 11. Yəni diqqətli olmaq lazımdır. Bəlkə də dayanıb.